İlk dəfədir bu Monqolstan quzusundan mən də almışam. İndi mən axşam bunu sınaqdan keçirdəcəm. Görüm bu doğrudan da reallıq dərəcəsində, yəni necədir? Almağa dəyər, yoxsa ki, yox. Mən sizə onun düzünü deyəcəm. Görək indi bu Monqolstan quzuları doğrudan da tərifləyən kimidir, yoxsa ki, yox. Hə, bu həmən o Monqolstan quzusunun bir hissəsi. Bu da ikinci hissəsi. Bax çəkilir. Özüm dedim ki, biraz da bunu çox bişirsin. Görüm necədir. Yəni ki. İndi baxıb onun dadına deyəcəm sizə. Monqolstandan gələn quzularla bizim yerli quzular arasında çox böyük fərq var. Həm dad baxımından, həm bərklik, yumşaqlıq baxımından. Belə deyək də, yəni olmayan yerdə yarayır. Amma ki o yaxşıdır, yəni tam dəqiq bizim yerli quzular kimidir. Bu hamısı boş sözdür. İndi nə edeyim? Bir Allah kasıbçılığın üzünü qara eləsin. Ucuzdur biraz indi odur. Maaşımız da ki qalxmır onsuz da. Alırıq indi ondan birtəhər canımızı dolandırırıq da.